Bildiğiniz kimi Azərbaycan ordusu Dağlıq Qarabağ işğal edilmiş əraziləri terrorçuların təmizliyi və öz torpaqlarında antiterror əməliyyatı həyata keçirir. Bu prosesi necə dəyərləndirirsiniz və Azərbaycan bu müharibəni davam etdirməlidirmi? Mən birinci Azərbaycan xalqını təbrik edirəm. Cənab Ali Başkomandanımız İlham Əliyevin möhkəm iradəsi əsasında artıq torpaqlarımız işğalçılardan azad edilir. Bir hissəsi azad edilibdir, yəni bir hissəsi də hal-hazırda azad edilmək ərəfəsindədir. Şəxsən bu məsələdə Cənab Prezidentin ortaya qoyduğu möhkəm iradə, onun xalq etdiyi müraciətdə, sonra Təhlükəsizlik Şurasının iclasında verdiyi real bəyanatlarda bu öz əksini tapıbdır. Ona görə də bugün Azərbaycan heç bir dövlətin torpağında müharibə aparmır. Azərbaycan hal-hazırda öz torpaqlarını terroristlərdən azad edilməsi uğrunda mübarizə aparır və bu yöndə də ordumuz, çox güclü ordumuz var. Ali Başkomandanımızın ciddi iradəsi ortadadır. Azərbaycan xalqının ölkə prezidentinin ətrafında sıx birləşməsindən söhbət edir. Ona görə də 50 partiya bilirsiniz ki, bizlər bizə bəyanat verdik ki, ölkə başçısının yanında olmağımız, dövlətin ölkə başçısının Ali Başkomandanın hansı əmr olsa ona tabi olmağımız barədə müəyyən öhdəliklər götürmüşük və bu yöndə də ciddi işlər aparırıq. Şəxsən mən özüm bugün cəbhə bölgəsindən qayıtmışam. Ona görə ki, bizim qərb bölgəsində əsas bu proses gedir. Məsələn, Göygölünün bilirsiniz ki, Murov da orada yerləşir. Bizim də orada, şəxsən mən özüm də orada oldum. Ordumuzda yüksək əhvalatı gördüm. Ordumuzun bugün hətta bizim qədimi İravan torpağını dalmağa, İravanı dalmağa belə gücü çatan bir ordumuz var və bu qətiyyətli mövqeyinə görə mən çox sevindim. Ona görə də biz bugün Ali Başkomandanın ortaya qoyduğu bütün mövqeylərdə haqlıdır. Beynəlxalq qanunlar bizim tərəfimizdədir. BMT-nin 4 qətnaməsi var. Bu qətnaməyə uyğun olaraq biz torpaqlarımızı çoxdandan işğaldan azad edilməliydi. İndi görünür, bugün zaman bugünə çatdı və bizi də alladıblar, açıq sizə deyib. Bu erməni dağları, bu erməninin bu Paşinyan çox ədalətsiz, çox dünya qanunlarını səmimazlıq göstərdi və belə çıxdı ki, BMT-nin də nüfuzdan salınmasında ermənilərin böyük rolu var. Yəni, BMT qanunları yerinə yetirilməyəndə BMT də nüfuzdan düşür. ATƏT-in 30 ildir başımızın altında yastıq qanunu, Minsk qrupu açıq deyən bizi allatdı. Gəldi ilə burada yedi, işte, kanyakdan işte, pulumuzu da əlimizdən aldılar, getdilər ki, məsələni həll edəcək. Bu da həll olunmadı. Ona görə də bizim bugün belə deyək, xalqımızın iradəsi, dövlət başçısının iradəsi ortada olduğuna görə də artıq torpaqlarımız işğaldan azad edilir. Biz böyük qələbələrə artıq imza atırıq. Məsələn, mənim dünənləri Yevlaqda, ondan sonra Bərdədə, Tərtərdə bizim rayon şəhər təşkilatlarının oradakı üzvlərindən görüşlərimdə bizim orada bir nəfərdə partiya üzvümüzün şəhid olması, hamımız şəhid olmağa hazırıq, tək ki torpaqlarımız işğaldan azad edilsin. Və bir daha bizə sübut olundu ki, həqiqətən də Azərbaycanın çox güclü ordusu var. Azərbaycan bu ordu ilə Zəngəzurumuzu da, Göyçəmizi də, İravanımızı da almağa qadirdir. Amma burada bir məsələ var. Bugün indi özünüz görürsünüz ki, beynəlxalq təşkilatların bəziləri çox qərəzli münasibət göstərməyə cəhd edirlər və onlar yenidən bizi stol arxasında oturmağa dəyər. Biz qətiyyən buna gedə bilmərik. Bu bizim artıq bugünkü əhval ruhiyyəmizin üstündən xətt çəkmək kimi bir şeydir. Biz nə deyirik? Biz deyirik ki, erməni işğalçıları bizim torpaqlarımızı işğal edibdir. Torpaqlarımızdan çəkilsinlər, biz onları, biz tolerant bir dövlətik. Biz onların kimi vəhşi bir millət deyilik. Onlar məsələn görürsünüz ki, bizim dünənlər biz Tərtərdə, ondan sonra Bərdə olanda Tərtər bölgəsində kətlərə, mülki əhaliyə bunlar əsas ən çox hədəfə alırlar. Amma biz onların heç bir dənə mülki adamlarımla başını belə deyə kəsməmişik, qanatmamışıq. O cümlədən məsələn dünənləri Coronboydu, ondan sonra Naftalan rayonunda gördünüz, iki dənə balanca körpəmizin bir ailənin öldürülməsi. Bu, bir sənətə, dünya bunu görməlidir. Dünya bu qədər... Bütün konvensiyalara zidəsindir. Bəli, Çenevri konvensiyasına zidəsindir. Yəni, bizi bunların hamısına əməl edirik. Yəni, ermənilər bunları əməl edirik, amma Çenevri konvensiyasında göstərir. Məsələn, biz onların hərbçilərindəndir bir gün. Bizdə çox ciddi məlumatlar var. Onların böyük bir diviziyasının Azərbaycan hərbçiləri tam götürübdür. Amma onların vəhşi heç bir, belə deyək, başqa hərəkət eləmirlər. Sabah qırmızı xaç cəmiyyəti var, ona da uyğun. Bunlar lazım olsa dəyişdiriləcək, azad edəcək. Amma ermənilərin bugünkü rəhbəri Paşinyanın bu dərəcədə ağılsız addım atması, dəfələrlə Azərbaycan hökumətinin onlara, Azərbaycan dövlət başçısını ki, bu məsələlərə son qoymaq lazımdır, buna getmədi. Əksinə bizi qıcıqlandırdı, Şuşada getdi, tans oynadı, arvadını getdi, o bir avtomatda sarıldı, ondan sonra nə bilim,
biz Şuşada Şuşanı paytaxt elan edəcəyik və yaxud da ki mənim qıcıqlandırıcı və bunu Azərbaycan xalqı və Azərbaycan dövlət başı çox səbirlə dözdü və bizim artıq bir növ dözüm limitimiz qurulubdur. Qurtardığına görə də torpaqlarımızı işğaldan azad edilir. İndi təbii əlbəttə ki biz burada heç bir tərəfdən ruhdan düşmək lazım deyil. Dövlət başçısının bütün bu fərmanları, bu apardığı ardıcıl işlər, ondan sonra xalqla dövlət başçısının birgə olması artıq orada çox böyük ruh yüksəkliyi var. Yəni biri var geridən baxarsan, haradasa izləyəsən, biri var onun iştirak edəsən. Şəxsən mən rayon təşkilatlarından, ondan sonra rayonda fəal bizim partiya üzvlərlə apardığımız işlər, onların o bölgədə vuruşmasının şahidini oldum. Onlardan məlumat aldım. Bizim bugün səhər-səhər bizim Füzuli rayon təşkilatının sədrinə göstəriş vermişəm. Hal-hazırda ən qaynar nöqtələrdədir. O bizə məlumatlar çatdırır. Artıq Azərbaycan torpaqları Füzuli rayonunun işğaldan azad edilməsi an mərhələsidir. Yəni o cümlədən Kəlbəcərin məsələsi, məsələn Kəlbəcər yolunun bağlanması, Kəlbəcərlə Basakçar bizim vadiniz deyirlər. Mən orada böyümüşəm. Çox qısa bir yer. Oranın bağlanması, Ağdərənin ətədə müasirə alınması. Yəni bunlar hamısı. O cümlədən indi siz görürsünüz ki, ermənilər Xan kəndində artıq müraciət edirlər, qaçırlar. Yaxı bunların özləri də, məsələn, ermənilərin bir dünənləri də olan məlumata görə onların izmə başçısı müraciət elədi ki, biz Azərbaycan xalqından yaşamaq istəyirik, bizi bu terroristlərin əlindən tutarıq. Yəni onlar da istəyir ki, bizdən. Biz nə deyirik, bizim torpaqlarımızdan çıxsınlar, biz bu gün də müharibəni dayandıra bilərik. Amma çıxmayınca mümkün olan məsələdir. İndi cənab prezidentimiz mənalı BMT-nin baş katibindən apardığı söhbətlər, o cümlədən Fransanın prezidenti digərlərindən və bu bizə bir daha əsas verir ki, artıq bizim axırıncı yolumuzdur. Geri çəkilməyə bizim heç bir ixtiyarımız yoxdur, mənəvi haqqımız yoxdur. Axıra qədər biz getməliyik. Biz sağ olsun Türkiyə qardaşlarımızı, Türk qardaşlarımızı, Türkiyə prezidentinə mən minnətdarlığımı bildirmək istəyirəm. Türkiyənin Ali Baş Komandanlığına bütün minnətdarlığımızı bildirmək, Türk xalqına minnətdar olmalıyıq ki, onlar da bizə mənəvi dəstək verirlər və bu mənəvi dəstəyin özü də bizim üçün çox böyük işdir və biz çalışmalıyıq ki, 30 ildə işğalda olan torpaqlarımız bu erməni terroristlərindən, bu faşistlərin əlindən qutarsın və xalqımız öz torpaqlarına qaçsın. Nə qədər biz gözləməliyik? Onlar orada bizim meçidlərimizi görürsünüz, nə günə salıblar orada aparıb donuz saxlayırlar, mal saxlayırlar, tarixi abidələrimizi bunun hamısını. Buna nə qədər dözmək olar? Biz millət, bizim artıq ömrümüz imkan vermiş ki, biz bunu axıra qədər gözləyək. Mən bu baxımdan düşünürəm ki, bu cür güclü ordu ilə, bu cür Ali Baş Komandanımızın güclü iradəsi ilə biz artıq Xan kəndinə yaxın günlərdə bayrağımızı sancacağıq. Açığı mən deyim ki, burada Azərbaycan hakimiyyəti içində bu məsələyə bugünə qədər imkan verməyən qüvvələr var idi. Şəxsən Ramiz Meytiyevin indi açılıbdır. Bizdə çox ciddi məlumatlar var. Dağlıq Qarabağın işğaldan azad edilməsi üçün öz qohumlarının orada qırılmasına imkan verməmək naminə Azərbaycan dövlətinin içində imkan verməyib ki, Azərbaycan xalqınla prezident birləşsin, öz torpaqlarını işğaldan eləsin, azad eləsin. Artıq bugün erməni saytları da bu barədə yazır ki, gördünüz bizim oradakı qohumumuz Ramiz Meytiyev, onlar Raçik deyirlər. Raçik oradan çıxandan sonra artıq bizim başımıza nə hadisələr gəlir. Bunu erməni saytları yazıbdır. Bugün biz ermənicə bilirik, erməni saytlarından da düzdür. Bizdə internet onu da haqlı edirlər, bəzi məhdudiyyətlər var. Amma biz Rusiyadan, digər xarici dövlətlərdən olan soydaşlarımıza göstəriş vermişik ki, girin görək nə yazırlar. Və bugün bizə məlumat verirlər ki, artıq ermənilər yazır ki, bizim Raçiki prezident aparatından az aralarından sonra artıq bizim axırımızdır. Yəni burada da dövlət başçısının biz qınamamalıydıq. Ona görə də dövlət başçısının ətrafında da qeyri-sağlam qüvvələr var idi və onlar təcrid edən islahatlar vasitəsilə kənarlaşdırandan sonra Dağlıq Qarabağ torpaqlarımızı da həm erməni işğalçılarından, həm də ki daxilimizdəki ermənilərindən təmizlənməsində gördünüz nə qədər böyük təsir oldu. Yəni ermənilərin xaç atası Ramizin Raçikin prezident aparatının kənarlaşdırılması torpaqlarımızın işğaldan azad edilməsinə böyük təkan verdi. Hasbey, siz qeyd etdiniz, beynəlxalq təşkilatların ikili standartlarını qeyd etdiniz və bu ikili standartlar qarşısında Azərbaycan hakimiyyəti necə dözüm göstərməlidir? Çünki istər İranın sözcüsü olsun, istər digər dövlətlərin sözlərindən bir neçəsi qeyd etdilər ki, biz imkan verməyəcəyik regionda hər hansı bir müharibə baş versin və yaxud digər məsələlər. Bilirsiniz necədir, biz çox təəssüf keçirik ki, bizə zərbə özümüzün, özümüzə dost bildiyimiz, dini, məsələn, müsəlman adət-ənənələrinə
riayət etdiyimiz bir dövlətdən bizə zərbə. Məsələn, İran dövlətinin bu cür hərəkəti bizi çox açıq deyim, qıcıqlandırır və bizə pis təsir göstərir. Yəni bu cür bunların da bu sözləri bizə bu hədə qorxu. Artıq Azərbaycanın hədə qorxu keçəsi deyil və onun Azərbaycanla heç bir regionda müharibə. Onu ermənilərə desinlər ki, siz torpaq erməni Azərbaycan torpaqlarından çıxın və yaxud ki, onları çağırsınlar ki, sizin arzunuz nədir, nə istəyirsiniz ki? Azərbaycanın torpağıdır, bu da deyir ki, mənim torpaqlarımdan dərhal azad elə torpaqlarımı. İndi burada İran nə deyəcəkdir, başqa dövlətlərin, bunların öz işləridir. Biz onların ağzından, ağrısından oturturası deyilik. Müstəqil dövləti, müstəqil siyasətimiz var və bizdə heç kimin torpağında gözümüz yoxdur. Biz əgər gedib, bugün İravanda, düzdür, İravan da bizimdir, Zəngəzur da bizimdir, Göçə də bizimdir, orada hələ biz müharibə yaparsaq, bizim yenə haqqımız var. Amma biz hələ öz torpaqlarımızda, işğal olunmuş torpaqlarımızı biz terroristdən azad etmişdir. İndi burada başqa dövlətlər niyə qızıqlanır, niyə giyişirlər? Onlar bugünə qədər kör idilər, görmürdülər ki, Azərbaycan torpaqları 30 ildir işğalda ermənilər gətirib meçidlərimizdə donuz saxlayır. O bizim İran dövləti, qonşu İran dövləti utanıb ölmür o xamiyinlər ki, demirlər ki, bəs yaxşı, siz o meçidlərdə niyə boyunlardan çıxırsınız? Ona görə də bilsən, biz artıq dostumuzla düşmanımızı tanımalıyıq. Ona görə də bu Ərəfədə kim nə dedi, Macron nə dedi, BMT nə dedi, ATƏT nə dedi, o birisi nə dedi, bizim üçün daxili yoxdur. Biz torpaqlarımızın haqq-ədalət uğrunda, biz ədalətsiz bir iş görmürük ki, kimlərsə bizə təzyiq göstərsin, bizi qınasınlar. Amma biz öz torpaqlarımız uğrunda mübarizə aparıq və bizim orada şəhidlərimiz olubdur. Nə qədər əsirlikdə bizim insanlarımız qalıbdır. Xocalını o günə saldılar, biz dinlənmədik, dedik, beynəlxalq təşkilatlar nəsə görər. O birisi bütün bugünə qədər nə qədər bizim əsirlərimiz var, onların başından oynasınlar, dinlənmədik. Bəs eləyər axı, yəni bu qədər namussuzluq gələsində dözməyəmək. Biz gözləyək ki, ermənilərin arxasında ATƏT dayanıbdır, Fransa var, nə bilim Amerikası var, o birisi var, bu birisi var. O yerlə Amerikanın gedək görək, bir dənə ştatında ermənilər alsa Amerika dözə bilərmi? Və yaxud da ki, Macron dözə bilərmi, Fransa dözə, yox dözə bilməz. Biz nə işçirik? Ona görə də biz sənətə bizim işimiz haqq işidir və biz heç vaxtı da o təzyiqlərə, təqiblərə boyun əyməyəcəyik. Azərbaycan o dövlət deyil. Azərbaycan dövləti saflaşmaya doğru gedibdir. Bayaq dedim, yenə təkrar, Azərbaycan dövlətinin içində satqın qüvvələrin bir hissəsi kənarlaşdırılıbdır. Onların xaç atası Ramiz Mehdiyevdir əsasən. Aralaşdırılıbdır və bundan sonra da aralaşlar gedəcəkdir və biz də beynəlxalq təşkilatlarə dönənlərə keçirilən brifinqlərdə bizim Xarici Naziri, o cümlədən Prezidentin köməkçisi Hikmət Hacıyev çox gözəl fikirlər ifadə elədi. Biz nə istəyirik? Biz bu dövlətlərdən geri demirik ki, bizim gəlin, əzəli torpağımız İravan şəhəri bizim olur, İravanı da qaytarımıza vurur. Hələ biz buna çəkmirik, bunu gözdürük. O torpaqlarımızı qutaraq, sonra o məsələyə baxarıq. Ona görə də biz sənətlərdir. Biz daha bu o dövlət deyilik ki, hansısa bir dövlət götürdü müharibə olacaqdır. Rusun, İranın bir dənə belə deyək, generalını vurmuşlar, dünyanı dağıdırdı. Və bizimkilər insan deyil. Ona görə də biz bu ikili standartlara heç vaxt bundan sonra boyun əyməyəcəyik. Ona görə boyun əyməyəcəyik ki, artıq güclü ordumuz var. Güclü iradəli, bayaq təkrar edəm, Ali Başkomandanımız var. Güclü onun xalqı var, onun güclü siyasi qüvvələri var, bizi kimi siyasi qüvvələr var və biz də qolumuzu çərməmişik bugün həm canımızla, həm qanımızla, həm beynimizlə, həm ideolojiklə prezidentimizin yanında ki, torpaqlarımız işğalından azad edilək və vətəndaşlarımız öz dədə və yurtlarına qaçsın, orada öz işlərinə başlasınlar. Hacı bəyəm, Azərbaycanda bir milli birlik müşahidə olunur. 50 siyasi partiyanın birlikdə bəyanata imza atması, eyni zamanda digər partiyalarında qeyd etməsi ki, müharibə dövründə biz siyasi fəaliyyətimizi dayandırırıq. Və bu milli birliyin fonunda Azərbaycan ordusu Dağlıq Qarabağı qeyd edir ki, terrorçuların təmizləyir. Çünki orada Suriyadan, Livandan gətirilən terrorçular da var. Bu birliyin arxasında Azərbaycan ordusuna müraciətinizi qeyd edə bilərsiniz. Mən Azərbaycan ordusuna bugün müraciətim bundan ibarət ki, Azərbaycan xalqı o Azərbaycan evlatlarıdır, Azərbaycan xalqı onlardan bir yerdədir, Azərbaycanın bütün siyasi təşkilatları onların tərkibində orada seçilmir ki, bu müasir müsavatçıdır, bu cəhbətçidir, bu nə bilim Vəhdət Partiyasıdır, bu Demokrat Partiyasıdır, hamısı bizim vətəndaşlarımızdır, onlara mən müraciət edirəm. Ali Başkomandanın bugün sizə göstərdiyi eytimadı doğrultmaqdan ötəri sizə tələbiyə qədər vuruşmaq arzu edirəm. Burada torpaq bizimdir, bu namussuzluğu üstümüzdən götürməliyik. Ali Başkomandanın verdiyi əmrlərə hər birimiz tabe olmalıyıq və bizim hərbiçilərimiz, bizim komandirlərimiz, bizim generallarımız artıq böyük ruh yüksəkliyinə rəlik edirlər və mən onlara can sağlığı arzu edirəm, uzun ömür arzu edirəm. Onlar bilməlidirlər ki, bu vətən onlarındır, axıra qədər vuruşmalıyıq, torpağımızı azad eləməliyik. Bu namussuzluğa, bu qeyrətsizliyə bizim ordumuz dözmüyübdür, dözə də bilməz. Mən ordumuza can sağlığı arzu edirəm, şəhidlərimizə Allahdan rəhmət diləyirəm və bundan sonra da biz də şəhid olmağa hazırıq.
və torpaqlarımızın bir metrini, bir qarışını erməni dağlarına verməyəcək. Bunlar onları bilməlidir. Onlar bəri başdan bizim bu qeyrətli ordumuzu, qeyrətli balalarımızın bu gücünü gördükdən sonra onlar artıq öz, belə deyək, topunu, tüvəncini qoyub qaçırlar və qaçacaqlardır.